Erməni isə gedir Ermənistanda yaşayır. Bu nədir Qazaq öz başına alır? Hakim müəllim kimdir ki öz başına alır? Kanalımıza müraciət edən Qazax rayon sakini Çingiz bəy deyir ki, Qazax rayon icra nümayəndəsi və notariyat idarəsinin müdürü onun anasının payına düşən ata payını da saxta yollarla dayısının adına keçirib və anasının adının heç bir sənədlərdə olmadığını bildirir. Şikayətçi araşdırmanın düzgün aparılmadığını və saxtakarlıq edilərək onun anasına düşən əmlak payını da dayısının adına keçirilməsinin qanunsuz olduğunu deyib. Şikayetçi ölkə başçısı İlham Əliyevə və aidiyyatı qurumlara müraciət edərək bu məsələnin araşdırılmasını tələb edir. Ətraflı şikayetçinin özündən eşitək. Mənim adım Çingizi, Qazax rayonlarım. Mən Qazax rayonunda Akif müəllimdən, şəhər sovetindən, Qazax rayonunun notarusundan, saxtakarlığından şikayetçiyəm. Ölkə başçısı İlham Əliyev, Mehriban xanım, sizdən çox xahiş edirəm. Mənim anam havadadır. Anamın əmlakını, ata payını, saxta vəsiyyətnamələ dayımın adına keçirilir. Mənim anam yer kürəsində yoxdur. Sizdən çox xahiş edirəm. Bizə köməkli edin. 44 gün sində, cənab prezident, siz bizim torpaqları azad elədiniz. Erməniləri iti qovan kimi qovdunuz. Qazax rayonunda Akim müəllim, Natarus, anabala bizi idarədən iti qovan kimi. Mən erməniyəm mi? Biz erməniyimi? Bir araşdır. Erməniyidir, araşdır, yoxluyum. Bir Azərbaycanlıyam mən. Mən Azərbaycana xidmət eləmişəm. Sizdən çox xahiş eləm, bizə köməkliyi eləyir. Bəlkə erməni heç bilmirik. Akim müəllim, şəhər sevəti, Natarus, İlyas müəllim, keçmiş Siyavuş müəllim. Həmin saxta vəsiyyətləmə sizdədir mən? Bəli. Bütün hamısı buradadır, bax. Sənətdə buradadır hamısı. Bircə-bircə buradadır. Buyurun, bu da vəsiyyətnamə. Budur, bax. Atamın ölüm kağızı burada, 26-cı ildə atam. Atamın ölüm kağızı var. Mənim nə ölüm, nə dirim kağızı var. Heç səs yox. Mitirqaz da yoxdur. Pasportu yoxdur. Bu nə olan şeydir? Bu nə olan şeydir? Mən kiməm? Mənim atamanam kimdir? Mən bilmirəm. Siz bizim şikayətimiz Qazax rayonu, şəhər sovetindəki Natarus İlyas Tağıyevdən şikayətçiyəm. Bir də keçmiş Natarusun Qurbanov Siyavuşdan şikayətçiyəm. Xahiş edirəm, bu vaxtı tədbir görəsiniz. Bizə kömək edərsiniz. Bir, mən də Azərbaycan vətəndaşıyım, yoxsa erməniyəm. Məni niyə qovmalı iti qovan kimi? Qazax rayon şəhər sovetindən bir də Natarusda. Gedin deyir, hara şikayət etsin, bizə işləyəməz, mən deyir, qanım iş görmüşəm. Amma bizim əlimizdə sənətdə toplamışıq. Sizdən çox xahiş edirəm, cənab prezident, bizə dəstək olun, bizə kömək edin. Mehriban xanım, sizə səslənirək. Azərbaycan oğlu kimi, Azərbaycanın igid oğlu kimi mən sizə kömək istəyirəm. Mənim anama kömək edir, mənim anamın evindən atıqla, ata yurdundan, mirasından məhrum ediblər, saxtakarıqla. Çox xahiş edirəm. Cinayət işi görüblər. Mənim məlumum var, nədirim, cinayət işi görüblər. Xahiş edirəm, biri yoxladım, biri araşdırın, görün, bu cinayət işi yoxsa nədir? Anamın qeydiyyatı yoxdur, anamın evdə 5 uşaq olubdur, 3 uşağın vəfat edibdir, rəhmətə gedib, onların ölüm haqqında kağızı var, bir dənə Nəbiyyə Cümşüdün adı var. Və Rəfqə hanım, Cümşüd evin balaca uşağı olurlar, Rəfqə ikinci uşağı olurlar, hanı Rəfqə? 10 yaşı fərqimiz var. Qeybə çıxdı, mən sizdən çox xahiş edirəm, bunları araşdırın.